Qarşıdan gələn 2024-cü il yaşıl əjdaha ilidir. Unikal xəbər verir ki, əjdaha illər arasında yer və göyün ruhunu birləşdirən yeganə mifik varlıqdır. Çində bunun ən enerjili və güclü heyvan olduğuna inanırlar. Yaşıl əjdahanın qarşıdan gələn ili şans və xüsusi səxavət enerjisini yalnız bürc dairəsinin 7 nümayəndəsinə yönəldəcək. Bildirilir ki, onlar üçün çoxdan qarşıya qoyulmuş məqsədlərə nail olmaq üçün əlverişli dövr gələcək. Beləliklə, 2024-cü ildə bütün 12 ay ərzində şanslı olacaq bu insanlar kimlərdir? Qoç. 2024-cü ildə qoçun həyatının maddi sferası çiçəklənməyə başlayacaq. Kainat onların qazanclarını əhəmiyyətli dərəcədə artacağını vəd edir. İntellektual fəaliyyətin böyük gəlir gətirməsi ehtimalı böyükdür. Qoçlar fikir və istəklərinə fikir verməlidirlər. Əsərlərinizi dərc etmək, öz layihələrinizi həyata keçirmək və hətta biznes qurmaq üçün doğru zaman olacaq. Bürcün gənc nümayəndələrinin həyatında özbaşına pul qazanmağa başlamaq və heç kimdən asılı olmamaq üçün əla fürsət olacaq. Yaxşı qazanc böyük alışlara kömək edəcəkdir. Öz məmnuniyyətləri üçün xərcləməklə yanaşı, bir çox qoçlar xeyriyyəçilik üçün vəsait bağışlamağa qərar verəcəklər. Buğa. Yeni 2024-cü ildə bu bürcün həyatında inkişaf üçün motivasiyası artacaq. Bunun fonunda onlar üçün yaradıcı fikirləri həyata keçirmək üçün yeni imkanlar açılacaqdır. Maliyyə sektorunda da uğur özünü çox gözlətməyəcək. Buğanın qazancı artacaq və bu, onun öz istəklərini təmin etməyə imkan verəcək. Bir çox buğa üçün həyatda dönüş nöqtəsi gələcək və bu, xüsusilə xoşbəxt bir dövr kimi xatırlanacaq. Bu, təkcə bürcün özünün səyləri ilə deyil, həm də planetlərin köməyi ilə asanlaşdırılacaq. Şir. Şirlər üçün yeni il liderliyi öz əllərinə almaq üçün əlverişli zaman olacaq. Bu bürcün nümayəndələri doğuşdan xarisma və liderlik keyfiyyətlərinə malikdirlər və məhz 2024-cü ildə uğurlu karyera qurmaq və günəşdə ən yaxşı yer tutmaq üçün özlərini sübut etməlidirlər. Universitetə daxil olmağa hazırlaşan gənc şirlər bütün şübhələri bir kənara atmalıdırlar. Bu dövr ali təhsil almağa başlamaq üçün uğurlu olacaq. Bu, arzuladığınız kariyeraya doğru ilk addım olacaq. Kainat həmçinin bürclərin dəstəyinə və himayədərlərin əldə edilməsinə zəmanət verir. Tərəzi. Havadar tərəzilər 2024-cü ildə həyatlarında dramatik dəyişikliklər gözləyə bilərlər. Prioritetləri tamamilə dəyişə bilər və həyatın istiqaməti birdən-birə tamamilə fərqli istiqamətdə ola bilər. Ulduzlar dünyanın mədəni baxışında dəyişikliklərin olacağını deyirlər və bəzi hadisələr hava əlamətlərinin həyatını əvvəl və sonraya böləcək. Tərəzi bürcünün eşq sahəsində də dəyişikliklər gəlir. Tərəfdaşların dəyişməsi ehtimalı yüksəkdir. Üstəlik şəxsi həyatı parlaq rənglərə parıldayan bir insan bu bürc işarəsi maddi cəhətdən dəstəkləyəcəkdir. Bununla belə nümayəndələr özləri də öz öhdəsinə gələ bilərlər. Çünki böyük bir məbləğ almaq şansı var. Bəlkə də bu, miras, dividentlər, itkilərin qaytarılması və ya böyük bir borc ola bilər. Əqrəb. Qarşıdan gələn 2024-cü ildə əqrəb tərəfdaşlıqlarda çoxlu, maraqlı və sərfəli təkliflər alacaq. Bürc dairəsinin bu nümayəndələri üçün yeni imkanlar açılacaq. Onlar asanlıqla tanışlıqlar edəcəklər ki, bu da gələcəkdə faydalı olacaq və bürcün sosial mövqeyini yaxşılaşdıracaq. Həmçinin vasitəçilik və məsləhət təcrübəsi uğurlu bir damara çevriləcək. Bu əqrəblərin zəngin müştərilər və onlarla qarşılıqlı anlaşma gətirəcək. 2024-cü ildə xoşbəxt bir evliliyin vaxtı gələcək. Bürcün nümayəndəsi artıq münasibətdədirsə, onu sonsuz xoşbəxtlik və sakit ailə həyatı gözləyir. Oxatan. Ulduzlar yeni 2024-cü ildə oxatanlara peşəkar fəaliyyətlərində uğurlar vəd edir. Onlar layihələrini artıra, hətta mövqelərini birləşdirə biləcəklər. Eyni zamanda bu bürcdə heç bir çətinlik hiss etməyəcəklər. Əksinə, onlar öz vəzifələrini yerinə yetirmək prosesində bir ilham dalğası və yüngüllük hiss edəcəklər. Oxatan bürcünün potensialı tam reallaşdıra biləcəyi sahələr ticarət və tibb sahəsi olacaq. İş zamanı bir neçə dəfə çoxalmış kimi görünən qüvvələr həmkarları ilə daimi ünsiyyət üçün təkan olacaq və 2024-cü ildə tam xoşbəxtlik üçün bürc dairəsinin nümayəndələrinin ev heyvanları olmalıdır. Balıq.
Bu bir yeni ildə çoxlu yeni tanışlıqlar və faydalı əlaqələr qazanacaq. Balıqların artan ünsiyyətçilik təkcə özləri tərəfindən deyil, ətrafdakılar tərəfindən də nəzərə çarpacaq. Bu, sərfəli müqavilələrin, eləcə də məhsuldar işgüzar səfərlərin artmasına kömək edəcəkdir. Bürc dairəsinin bu nümayəndələrin həyatında gələcək perspektivləri olan maraqlı təkliflər daxil olacaq. Oxumağa və intellektual fəaliyyətə də səy göstərməyə dəyər. Çünki 2024-cü ildə bunun üçün əlverişli dövr olacaq. İşin nəticəsi uzun sürməyəcək.